Bugün ikinci Qarabağ müharibəsi iştirakçısı Təbriz Zöhrablı 50-in təyini mərkəzi qarşısında etiraz edərək bildirib ki, ona qazilinin təsdiqi haqqında məlumat bugün verilib. Lakin onunla döyüşən bütün yoldaşlarına 5-6 ay öncədən qazi adı verilib və aylıq müavinatla təmin ediliblər. Vətəndaş bu müddət ərzində ondan əsirgənmiş müavinatın təmin edilməsini tələb edib. Təfərrüatlar video reportajda. Danışmazdan əvvəl şəhid analarından, atalarından, evlatlarından, yoldaşlarından üzr istəyirəm. Utanıram bura çıxmağa. Yani özümə belə necə deyim, alçaldıcı bir hiss kimi bilirəm də. Hamısından üzr istəyirəm. Amma gedirəm adiyyatı orqanlara, qurumlara müraciət edirəm. Müraciətimiz qarşılıqsız qalır. Cənab Ali Başkomandanımız bizə hər yerdə özü vurğulayıb ki, bizim qayğımıza qalsınlar, şəhid ailələrinin, qazilərin. Getmişəm, müraciət eləmişəm. Mən hal-hazırda subayam. Anamı 6 yaşında itirmişəm. Daim birinci Qarabağ müharibəsi şəhididir. Evim yoxdur, atam ailəlidir. Kəşfiyyat taborunun xüsus təyinatlı bölüyündə xidmət edirəm, eləmişəm daha doğrusu. Bu döyüşlər başlayanda Cənab Ali Başkomandanımıza Murovdağ silsiləsinin ilk düşmən tapdağı altında olan ərazimizin azad edilməsində bizim taborun böyük fəaliyyəti olmuşdur, iştirakı olmuşdur, məruzəsi olunmuşdur. Hara gedirik, bizə biganə yanaşırlar. Oradan getmişəm Ağdamın səhiyyəsinə. Bir ildir mənim sənədlərim, hər şeyim əlimdədir. Burada yanımda baxanlar, görənlər bilirlər. Bir ildir bu sənədləri mən qapı-qapı gedirəm, onun qapısını görürəm, bunun qapısını görürəm. Axır ki, nəhayət bugün mənim yaralandığım gün. 6-sı oktyabr, Qovşan istiqamətində 951 yüksəkliyində yaralanmışam. 27-si günü mən döyüş tapşırıq komandası, Cənab Ali Başkomandanın əmri ilə tapşırığına əsasən komanda verib Murovdağ silsiləsi istiqamətində hərəkət eləmişik. Tapşırığımız uğurla alınıb, uğurla yerinə yetirilib. Orada bir nəfər şəhid vermişik, Verdiyev Natiq. Bilənlər bilir, bizim taborun. Bilənlər deyəndə ümumiyyətcə bu döyüşün gedişatının, belə deyim də, Azərbaycanda yəni ikinci bir şəxs yoxdur ki, çıxsın desin ki, kəşfiyyatçılardan, xüsus təyinatçılardan biz bir addım qabaqda olmuşuq. Döyüşün necə başlanıb, necə qutardığını biz bilirik. Bu günkü gündə amma mən gedirəm hansı bir orqana, getmişəm prokurorluğumuza, gedib mən dərdimi, problemimi anladıram. Prokurorun mavini mənə deyir ki, sən orada döyüşəndə, mən də burada otaqda oturub mərmi səs eşidim. Cənab Ali Başkomandanımız ora təyin edib, stola, vəzifiyə. Bunun vəzifəsi odur. Mənim vəzifəm döyüşməkdirsə, onun da vəzifəsi kreslonun dalında oturub oradan idarə eləməkdir. Başqa ona əgər vəzifə ayrılıbsa, biz bilək, geçsin o vəzifə üzərində hərəkətin, işin, icrasını görsün. Oralara da müraciət etmişəm, müraciətimə baxılmayıb. Getmişəm səhiyyəmizə, səhiyyədə mənə əlimə sənəti verirlər, göndərirlər ora, bura. İki dəfə mən yaralandım. Yaralandığım gün gəlmişəm Naftalana, oradan köçürülmüşəm Gəncəyə, Abbas Səhətə, oradan gətiriblər yeni klinikaya. Mənim sənətimdə bir ildir, bir il daha doğrusu 6 ay olar papalinin sənətimi almışam, şəhadətləndirməmi. Gətirib vermişəm Ağdamın səhiyyəsinə. Orada götürüb mənə həm Gəncədə istasyonar xəstə kimi eyni tarixdə qeydiyyata alıblar, həm də yeni klinikada, həmən gündə, həmən tarixdə istasyonar xəstə kimi qeydiyyata alıblar. Bunların səbəbləri yəqin ki, orada oturan öz işini düzgün idarə eləyə bilmir ona görə. 4 aydır mən gedirəm, gəlirəm, axırda gedib özüm çıxartmışam, deyə buradadır. Buradan göndəriblər ki, bəs sizin sənədlərinizdə səhvlik var. Gedib oradan təzədən çıxartdırmışam, vurublar sistemə, baxıblar ki, mənə eyni tarixdə 2 dənə xəstəxanada yatırdırıblar. Baş prokurorluğa da getmişəm, o gün ərizə vermişəm, müraciətimi bildirmişəm. Cənab Ali Başkomandanımızdan, millətimizdən, dövlətimizdən xahişim odur ki, mən bu neçə ay müddət ərzində Cənab Ali Başkomandanın bizə kəsdiyi pensiyanı, əlillik dərəcəsindən mənə düşən nəvazif ki var, prezident təqaüdü.
o təzminatımın ödənilməsini istəyirəm və buna görə də adiyyatı olan orqanlardan xahiş edirəm. Bugün sizə bu işlə maraqlandılar. Sizin qaziliyiniz bugün gəlir. Mənim bayım telefondadır. Bəli. Bəs belə deyək də, bu keçən bir il müddətində yığılan məvaciblər sizə veriləcəkmi? Xeyr, o bir günkü gündən mənə hesablanacaqdır. Ancaq mən 6 ay bundan qabaq prezident təqaüd almalıyım. Çünki mənlə yaralanan bütün yoldaşlarım, hamısı prezident təqaüd alır, pensiyasını alırlar. Hələ mən heç bir dövlətdən bizcə dənə yaşat fondundan mənə köməkliyi olunubdur. Bir də suğorta şirkətindən ilk dəfə yaralananda 2750 manat pul almışım. Vaqif Həsənov da mənə 2 dəfə yardım eləyib, belə deyək də, bir dəfə 100 manat 6 ayda, bir dəfə də 100 manat. Buradan bildirmək istəyirəm ki, görək bu bir il ərzində 200 manatla hansı bir insan yaşaya bilər. Bugünkü gündə də dövlətimizin, millətimizin bizə qayğı göstərməyi önəmlidir. Belə deyək də, uşaq kimi alladırlar, yola salırlar, çıxıb gəlir. Məşğulluğa ki, işləm, oradan deyirlər qazilər üçün köməklik göstərilir. Orada mənə deyirəm ki, mənə nə iş verə bilərsin? Deyə biz ancaq təmizlik işləri. Belə işlər göstərilir də. Necə, mən onu indi tam şəkildə izah edə bilmirəm. İxtisasınız nədir sizin? Haranı bitirmişsiniz? İxtisasım, mən əvvəl 3 il kəşfiyyat bölündə olmuşam. Sonra xüsusi təyinatlı kursu bitirmişəm. Oradan gəlib xüsusi təyinatlı bölmədə xidmət eləmişəm. Ayaqlarımdan sinir köçürməsi eləyiblər qoluma. Damarlar çıxardıblar əlavə. Bir xeyir olubmu? Xeyir yox. Göz qabağında da qolum işləmir, qolumda quruma gəlir. Barmaqlar açılmır, qol açılmır. Hissiyyət yoxdur? Yox, yox. Hissiyyət tamamilə yoxdur. Dəyim odur ki, mən dəymiş ziyanı, zərəri ödəsinə. Mən heç kəsdən heç bir şey istəmir. Mənim dövlətim var, millətim var, prezidentim var. Onların mənə görsətdiyi qayğı bəsiri. Sadəcə olaraq bu 4 ay, 5 ay ərzində mənə dəymiş təzminatı, adiyyatı olan Ağdam rayonundakı qurumlar var, onlardan ödənilməsini istəyirəm. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.